Zamanı İmamı ağamız İmam-ı Zaman aleyhisselamın zuhurunun təcilinə bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb, tövbələrimizin qəbul olub. O Həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan olmamızdan ötürü səlavat seçirik. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul avdeten min lisani yefkahu kavli. Allahümme nebbihni fihi ili berekati esharih. Ve nevvir fihi kalbi bi ziyai envarih. وخذ بكل أعزائي إلى اتباع آثاره بنورك يا منور قلوب المؤمنين يا منور قلوب العارفين آمين يا رب العالمين Allah'ın salamı olsun siz aziz, değerli, mühterem Məscidimizin sülhün buçağında Allah evine gelen azizlerimize ve bizi canlı vasıtasıyla oldukları yerden ister ülke dahi, ister ülke hüdudlarından kenarda izleyen herkese Rabbimize sonsuz hamdler, senalar olsun ki mübarek Ramazan ayının bu faziletli gecelerini ve sübhlerinde ibadet etmeyi, oruç tutmağı El açaraq Rəbbimizə dua etməyi bizə nəsib etmiş. İnanın, biz bu günlərimizin, bu gecələrimizin şükürünü istəsək də Rəbbimizə olduğu kimi qaytaraq, səmimi itiraf edirik ki, layiqincə şükürünü yerinə yetirməkdən acizik. Bugün bildiyimiz kimi, eyni zamanda həm də cümə günüdür, mübarək Ramazan ayının Cüməsi münasibətilə bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri, siz əzizlərimizi və başda dövrümüzün, zamanımızın sonuncu hüccəti İmam Zaman əleyhissalam olmaqla hər birinizi səmimi dildən, qəlbdən təbrik edirəm. Bəli, doğrudan da vaxt sürətlə keçir. Elə bu cümədən gələn cümiyə Artıq vaxt elə bir sürətlə ötür ki, bəzən sanki elə dünən olmuş kimi. Yəni o səbəbdən biz ömrümüzdən bu günləri fürsət və möhlət bilib, hər gününü qənimət hesab etməliyik. Ömür karvanı çox sürətlə hərəkət edir. Necə ki, insan bəzən yatır, Ayıldığıda nə qədər yatdığının fərqinə varmır. Kəhf surəsində, Mağara surəsində onlar ki, 300 il yatıb sonra ayıldığıda bir-birindən soruşarkən nə qədər yatmışıq, bəziləri bir gün, bəziləri yarım gün deyə bir-birinə söylədiyi kimi, həqiqətdə bəzi insanlar da 70 il, 80 il, bəziləri 90 il, Sanki yatıb yuxudan oyanıb, elə onlara qısa bir gün kimi ömür gəlib keçdiyi. Tarixdə uzun ömürlər siyahısında ən birinci yerdə yer alan şəxslərdən biri də Şeyxül Ənbiya, Peyğəmbərlərin ən qocamanı, Əbülbəşərussani, Bəşərin ikinci atası adlandırılan Həzrəti Nuh əleyhissalamın da adı yer almaqdadır. Tarixdə var məhəllatı müəllifi, Həyatül Qulubda mərhum əllamı məclisi, Müntəhəl Amal əsərində mərhum Şeyx Muhaddisül Qummi, Şeyx Əbbasi Qumminin əsərində və digər əsərlərdə Ravi 6-cı imamımız İmam Cəfər Sadıq əleyhissalamdan Həzrəti Adəmdən xatəmə Quran-ı Kerimdə adı keçən 27 və ya 29 Peyğəmbərin
yaxşı haqqında soruşur. Başlayır Həzrəti Adəm əleyhissalamdan üzü Xatəm əleyhissalama dək. Buyurur Həzrəti Adəm əleyhissalam 930 il. Habil və Qabilin macərasını bilirsiniz. Qardaşlar arasında qısxancılıq, Qabil Habili öldürür və Peyğəmbərlik Həzrəti Adəmin oğlu Şisə yetişir. Buyurur Şis 950 il, sayır Həzrəti Nuh əleyhissalama yetişəndə buyurur 2450 il. Hətta bəzi tarixlərdə 2500 deyərək keçir. Qur'an-ı Kerimdə Ənkəbut surəsi ayı 14-də Uca Rəbbimiz buyurur Bismillahirrahmanirrahim. وَلَقَدْ أَرْسَلْنَا نُوحًا إِلَى قَوْمِهِ فَلَبِسَ فِيهِمْ إِلَّا 50 مِنْ أَلْفِ عَامٍ فَأَخَذَهُمُ الطُّوفَانُ. Nuhu öz qövmünə 1000 ildən 50 il az, yəni 950 il peyğəmbər olaraq yolladı. Bu onun peyğəmbərlik müddətidir. Və baxsaq sonuncu peyğəmbər salavatullahın neçə yaşı olub? Bəli, 63. Neçə il peyğəmbərliyi eləyib? 23 il, 10 il, 13 il Məkkə Mədinə dönəmində. Yəni 40 yaşında peyğəmbərliyə çatmış. Yəni peyğəmbərlik müddəti ilə yaş göstəricisi fərqlidir. Burada da ərsəlnə biz onu rəsul olaraq göndərdik ifadəsindən onun peyğəmbərlik müddətinin olduğu. Amma doğrudan da İnnel insane li rabbihi lekanud ve innehu ala zalike leşehid. Qaçan Atlar surəsində Uca Rəbbimiz peyğəmbərimizin vasitəsilə bu ayət-i şərifəni bizə yetirib çatdırıb ki, həqiqətən insan Rəbbinə qarşı nankordur və özü də bu nankorluğa şahiddir. Həzrəti Nuh əleyhissalam 950 il təbliğ etməsinə rəğmən 9 nəfər Həzrəti Nuh'a iman gətirmişdi. Yəni, əsrə bir nəfər düşür. 9 nəfər o hadisə, gəmi hadisəsi düzəltdi. Kimlər ki, gəmiyə mindi, nicat tapdı. Hətta oğlu Kənan belə qəbul etmədi. Cədi dağına ki, dağın başına su çıxmayacaq oğlu da. Onlarla biz keçirik. Bu hadisəni ki, Həzrəti Nuh əleyhissalam uzun ömürlü idi, bunlar müqəddimə idi bu dediyim sözə ki, Allahın ölüm mələyi Cənab-ı Əzrail Həzrəti Nuh əleyhissalamın canını almağa gələndə günün altında idi. Möhlət alır keçə kölgəyə. Kölgəyə keçəndən sonra az yaş deyil axı 2500 il ömür. Bəzilərimiz onu düşünmək belə hələ uzaq gəlir, yaşamaq qalsın bir yana. Bəzən bu yaşı deyəndə Allaha etiqadı olmayan, inancı olmayan insanlar bu rəqəmin fantastik olduğunu, bəşər tarixində bunun olmadığını və yaxud da ki, mümkünsüz olduğunu sanır. Bu şübhələrə qısa cavab biz yaşadığımızda hətta 2500 ildən artıq Allahın yaratdığının davamlı, sürərli olaraq olduğunu. Onlar arqument gətirir ki, insan 80-90-a çatanda bel bükülür, dəri qırışır, yaddaş gedir, nə bilim, huşsuzluq və s. Rahat yeriyə bilmir, gözü görmür. Biz baxmış olsaq, Allahın qüdrətinə etiqad ispatı nəzəriyyəsi ilə ayın, günəşin, ay, günəş də Allahın yaratdığıdır, insan da Allahın yaratdığı. Ay, günəş də məxluqdur, Allahın yaratdığı bir varlıqdır, o da. Ayın, günəşin nə zaman yarandığını bu qədər 21-ci əsr kompüter texnologiya, mabir rabitə, sivilizasiya əsri olmasına baxmayaraq, dəqiq nə zaman yarandığını bugün elm deyə bilirmi? Yox. Yəni, o ki, yaranılış baxımından, yaradılış baxımından, Həzrəti Nuhdan ki, qədimdir, daha öncədir. Günəş enerjisi illər keçdikcə azalır mı, sönür mü? Yəni, necə ola bilir ona Allahın qüdrəti yetsin, buna yetməsin? İza ərad Allah li şeyin kun fəyəkun.
Allah bir şeyin olmasını irade etsə, elə ol deməsi onun olması anlamındadır, kifayət edir. Deməli, Həzrət Nuh əleyhissalam o yaşda icazə alır ki, gündən keçim kölgəyə alcanmı? Kölgəyə keçdikdən sonra Allahın ölüm mələyi yanıb. Bu qədər ki yaşamısan, bu ömür sənin üçün necə gəldi keçdi? Deyir ki, gündən kölgəyə keçmək təki gəldi keçdi. Yəni, əgər biz birdən baxsaq ömrümüzə geri dönüş eləsək, illər sonra görüşən dostların, qardaşların və ya rəfiqələrin ilk dediyi sözlər bu olur. Məsələn, tutaq ki, biz orta məktəbi bitirmişik 20 il bundan öncə, ya 30 il bundan öncə. 20 il sonra dostlar bir araya gəldikdə, ilk uşaqlıq xatirələrinə, məktəb illərinə qayıdırlar. Niyə? Çünki həmin illər hər kəs üçün ömrünün baharıdır. Problemsiz, qayğısız yaşadığı vaxtlardır. O zaman sən ailə problemi yaşamırsan, övlad qayğısı, maddi sıxıntıları hiss eləmirsən. Çünki atanın, ananın himayəsində olursan, paltarın hardan alındığı, gündəlik yeməklərin hardan olduğunun fərqinə varmırsan. Bir sözlə, biz bəzən deyirik ki, əvvəllər vaxt, məsələn, çox olurdu, çatdıra bilirdi, elə bil ki, indi zaman fərqlidir və s. Əslində, zaman həmin zamandır. Bizim qayğılarımız çoxaldığından, deyirik, uşaq vaxtı, məsələn, əmi gilə, dayı gilə, nənəm gilə, babam gilə, gedirdik də işlərimizin. Amma səmmi itiraf edək, biz uşaqkən axı bu qədər qayğılarımız yox idi, bu qədər problemlərimiz yox idi. Yəni, bu qayğı problemlər insanın başını qatdığından insan öz doğmalarına, yaxınlarına belə gedgəl eləyə bilmir, onları başa çıxa bilmir. Bir sözlə sözümü biraz müxtəsər edim, sizi də çox yormayayım, mövzu geniş, içərisinə daxil olduqca elə söz-sözü çəkdiyindən uzanır. Bəli, bizim məsələmiz gəldi bu hissiyə ki, Həzrət Nuh əleyhissalam cavab verir ki, mənim deyir ömrüm, bu ömür necə gəldi keçdi? Deyir ki, gündən kölgəyə keçmək təki. Biz də dostlarla 20 il sonra belə bir araya yığışdıqda ilk sözümüz bu olur ki, vaxt necə gəldi tez keçdi, bu 20 il necə gəldi keçdi? Yəni, neçə ildən sonra da toplaşsaq, hər bir kəsin hər kəsə dediyi söz bunlanıb. Bəli, artıq biz də mübarək Ramazan ayının ikinci 10 günlüyünü başa vurmaqdayıq. Artıq yerdə bizim son üçüncü 10 günlük qalır. Bu ayın ilk 10 günlüyü rəhmət, ikinci 10 günlüyü məğfirə, son üçüncü 10 günlüyü isə cəhənnəm odundan azad olmaqdır. Allah bizi bağışlayaraq, tövbələrimizi qəbul edərək və bizi cəhənnəm əhli olmaqdan xilas etsin inşallah. Günümüzün duasında çox mötəbər və möhtəşəm bir ifadə keçir. Allahümme nəbbihni fihi li bərəkatı əsharı. Ey mənim Allahım! Bu orucluq ayının səhərlərinin bərəkəti naminə məni oyat, məni ayılt, qəflətdə yatanlardan olmayım deyə. İfadənin gözəlliyinə diqqət edin. Ramazan ayının səhərlərinin bərəkəti naminə məni ayılt, qəflətdə yatanlardan qərar vermə deyə. Və nəvvir fihi qəlbi biziyal-i ənvari. Ey mənim Rəbbim! Ramazan ayının nuru ilə qəlbimi nurlandır, qəlbimi işıqlandır. Bu ayın özündə bir nur var, bu ayın özündə bir ilahi rəhmət var. Allah bu ayın nuru ilə mənim qəlbimi nurlandır. Vaxuz bi kulli əzai ilə tibai asarih. Allahım, mənim bütün bədən üzvlərimi bu ayda olan gözəl əməllərini yerinə yetirməyə müvəffəq et. Yəni, gözüm bu ayın fəzilətindən faydalansın, qulağım faydalansın, ağzım faydalansın,
əlim, ayağım, büsbütün bədən üzvlərimi bu ayda olan gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Yəni, büsbütün Allahdan istəyirik ki, kamil bir surətdə biz sənin istədiyin şəkildə bəndə ola bilək. Yəni, ola bilər biri, məsələn, gözünü qorusun, amma dilini qoruya bilməsin. Biri dilini qorusun, gözünü qoruya bilməsin. Ola bilər, məsələn, biri gözünə, qulağına sahib çıxsın, amma xoşa gəlməz ifadə ağzına sahib çıxa bilməsin. Və yaxud da, məsələn, əlinə sahib çıxa bilməsin, haram nələrdənsə istifadə eləsin. Ayağına sahib çıxa bilməsin, haram yerlərə, haram məclislərə geçsin. Allahın bəyənmədiyi, Allahın qəzəbinə səbəb. Bir sözlə, oruc tutan şəxs bugün artıq üçüncü 10 günlüyə keçirik, Allahdan kamil bir şəkildə düzəlməsini və büsbütün Allahın istədiyi şəkildə bəndə olmağını istəyir. Və mən birinci kəlmənin üzərində biraz dayanıb və sözümü xülasələşdirirəm ki, çünki artıq bu gecələr həm də Qədir gecələridir. İnşallah ki, bizdə məscid təmir bərpa işləri ilə təmirə bağlı olduğundan elan paylaşmadıq. Çünki Hüseyniyədə bütün o elan paylaşıb gələn əzizlərin hamısını qarşılayacaq məkanımız, yerimiz əlverişli deyil deyə bəziləri evdə, bəziləri məsələn gəlib hissə-hissə dünən axşam da ibadət edənlər və bu gün də inşallah axşam da son elə bu 10 günü Allahın izni ilə hissə-hissə yerimizin tuta biləcəyi qədər ibadətləri edəcək. Kimləri məsciddə, məsciddə edə bilməyənlərsə evdə fərdi şəkildə öz ailələri ilə, övladları ilə də bu Qədir gecəsinin əməllərini və dualarını, namazlarını da qılıb icra edə bilərlər. Bir kəlmənin üzərində azacıq dayanıb və sözümü onunla bitirəcəm. Bəli, duamızın ilk ifadəsi belə keçir. İlahi, bu orucluq ayının səhərlərinin bərəkəti naminə, səhərlərinin bərəkəti xatirinə məni qəflət yuxusundan oyat. Adətən ənənəvi suallardan biri Ramazan ayında budur ki, mən o başlanlığa durmadan, imsak eləmədən, sahur səhər vaxtıda, oyanmadan, nəsə yemədən tutduğum oruc düzdürmü? Səhihdirmi? Qısaca cavab versək, bəli. Yəni, şərhsiz, qeydsiz, bəli. Bir nəfər əgər o başlanlığa durmaya, elə azan vaxtı duran namazın qıla, heç nə yemədən, içmədən də orucun tuta, orucu düzdür. Və yaxud bilməyərəkdən, ta məsələn, süb namazına yatıb qalıb və yaxud bəzən olur aramızda oruc tuturlar, amma namaz qılmırlar. Allah onlara da namaz qılmağı nəsib eləsin. İnşallah bu il namaz qılmayıb, oruc tutubsa növbəti ildə Allahın izni ilə həm namazını qılar, həm də orucunu tutar. Və yaxud da bir nəfər, məsələn, namaz qılmır, yatıb qalıb. Və yaxud da namaz qılandır, insandır, yorğunluq üzündən ola bilər. Bir var, ailəsən qılmayasan, oyanasan qılmayasan, bu günahdır. Amma yuxuya qalmışsansa, Allah ona görə insanı cəzalandırmaz. Deyərsən, Allah, yuxuda olmuşam, özüm məsələn də ixtiyari səbəbdən baş verməyib. Bir sözlə, bir nəfər o başlanlıq eləmədən namaz vaxtı, azan vaxtı namazını qılıb, o başlanlıq eləməyib və yaxud yatıb qalıb hətta namazını qılmayıb, aylanda görüb artıq günün günorta çağıdır, orucu yerindədir. Amma məsələ burasıdır ki, duanın özündə keçir Allahım, Ramazan ayının səhərlərinin bərəkəti naminə. Deməli, sübhün özündə bir bərəkət var. Biz yatıb qalmaqla və yaxud da o başlanlığa durmamaqla o bərəkətdən özümüzü məhrum edirik. Yəni, sübhün çağında bərəkət elə burasındandır ki, sən şirin yuxunu, yəni belə deyək, uca Rəbbimizin mənəvi o səhərinə
əvəzləyirsənsə elə buradan mükafat qazanmış olursan. Və sübhün çağı Allahın rəhmət qapısı açıqdır, ruzi qapıları açıqdır. Yəni, bunların hamısını nəzərə almış olsaq, sübh çağı oyanaraq sahur və imsak o başlanlıq etməyin özündə bir təbii ki, bərəkət var. O nöqteyi nəzərdən, bəli, biz çalışmalıyıq ki, elə o başlanlıqlarda durub nəsə Allah verdiyi halal qidalardan, yeyək, mayilərdən də istifadə edək. İkinci hissəsində Allahım, mənim qəlbimi Ramazan ayının nuru ilə nurlandır və bütün üzvlərimi mübarək Ramazan ayında o gözəl əməlləri yerinə yetirməyə müvəffəq et. Ey ariflərin qəlbini nurlandıran Allah, mənim də qəlbimi nurlandır. Amin. Ya Rəbbəl aləmin. Mən bir daha mübarək Ramazan ayının bu mübarək günü münasibəti ilə, cümə gününün münasibəti ilə hər birinizi, biz izləyən hər kəsi səmimi dildən, qəlbdən təbrik edirəm və Allahdan diləyirəm həmi büsbütün ayın savab və fəzilətindən və xüsusilə də bu son 10 gecənin ki, hər bir gecənin ilə Qədir gecəsi olma ehtimalı var. Çünki bu bir gecədir və ən çox ehtimal olunan gecələrsə son 10 günün tək günlərinə 19-u, 21-i, 23-ü, 25-i, 27-si nə gözəl olar ki, məscidlərdə və ya evlərdə bu 10 günün elə hər bir gününü, hər gecəsini elə biz Qədir gecəsinin kim nə miqdar eləyə bilər? Məsələn, ola bilər ki, 10 gecənin hamısını oyaq qala bilmirsən, amma namazını qıla bilərsənsə, qılıb yatasan. İndi işinlə əlaqədar, səhhətinlə əlaqədar. Bir sözlə, bu gecənin xüsusi əməlləri Allah ömürdən nəsib edərsə, cümə xütbəsində, yəni bir neçə saatdan sonraki günorta vaxtı zöhr azanındakı məscidimizə toplaşacaq, orada daha geniş, daha ətraflı danışacaq. Çalışağın sözün həqiqi mənasında bu yerdə qalan bu 10 günümüzün qədrin bilək və bu gecələri, günüzləri qənimət bilək. Nə bağda süslüyü və tənbəllik edək. Çünki elə bir neymətdir ki, mən öz şəxsimə deyirəm, mən bilmirəm ki, növbəti il Ramazan ayında sizinlə bir arada ola biləcəm, yoxsa yox. Əslində, hələ növbəti il çox uzaq getdim, ha? Hələ bu sübhdən sonra cümə günü, ya növbəti sübhdə sizlə birgə olacam, yoxsa yox. Yəni, ölüm o qədər yaxındır. Bütün sevdiklərimizdən, bağlı və aslı olduqlarımızdan bizi ayıracaq. Ona görə o gəlməzdən öncə, ondan öncəki üzərimizdə olan vəzifələri yerinə yetirək və axirət azuqəsi toplayaq. Allah bu gecələrin hörmətinə, Qədir gecələrinin hörmətinə tutduğumuz orucları, etdiyimiz duaları, qıldığımız namazları ali dərəcədə qəbul eləsin. İlahi Pərvərdigara, bu ayın savab və fəzilətlərindən bizi məhrum eləmə. Amin. Allah qəlbimizi bu ayın nuru ilə nurlandır. Amin. İlahi Pərvərdigara, Ramazan ayının səhərlərinin bərəkəti naminə bizi qəflət yuxusundan ayıl cinən. Amin. İlahi Pərvərdigara, sən qəlbləri nurlandıransan, qəlblərdən kinləri, qəmləri, qüssələri, kədərləri, paxıllıqları, pislik və çirkinlikləri uzaq edənsən, Allah qəlbimizdən bütün çirkinlikləri kənarlaşdır cinən. Amin. İlahi Pərvərdigara, bu sübhün çağında sənin evində, sənin gözəl ayında, sənin evinə yığışaraq əl açıb dua etmə neymətini bizə çox görməcənən. İlahi Pərvərdigara, övladı olmayan, övlad arzusunda olanlar var. Allah onlara oğul qız fərq eləməz,
gözəl övlad payı verməklə onları sevindir günə. Allah heç bir atanı, ananı, balasıyla, övladıyla imtihanın sınağı çəkmə günə. Allah övladlarımızın xoş günlərini görməyi bizlərə nəsib et günə. İlahi pərvərdigara şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, doğmalarına, yaxınlarına səbri əyyubi kəramət elə. Qazilərimizə acil şifa inayət elə. Ordumuzu, əsgərlərimizi Allah ağla gələr gəlməz xata bəlalardan amanda saxla. Allah xəstələrimiz var evlərdə, xəstəxanalarda. Həkimlərdən əllərini üzüb həkimlər həkimi sənə ümid bəsləyənlərimizə Allah öz şafi adua, şifa verən adua xatir şifayı acil inayət elə. İlahi pərvərdigara, bizlərə itiraf edirik, öz şəxsimə deyirəm, əli boş, üzü qara günahkar bəndələrik. Allah günahlarımızı bağışlamamış, tövbələrimizi qəbul eləməmiş bizi dünyadan aparma yenə. İlahi pərvərdigara, bu cəmin nə şəri hacəti mətləbi varsa, həllü rəva elə. Allah səni ant veririk öz izzət və cəlalına, İzzət və hörmətimizi əlimizdən alma cinə. İlahi pərvərdigara, dünya və uğba bizi Qur'an və əhl-i beyt əleyhimus salamlardan ayrı salma cinə. İlahi pərvərdigara, zamana imamı, ağamız imamı zamanın zuhurunda təcil et cinə. Etdiyimiz duaların, tutduğumuz orucların, qıldığımız namazların, Qur'an-ı Kerimdən oxuduğumuz ayələrin, surələrin qəbul olmasından ötürü və qəlbimizin dərinliyində olan hacət və mətləblərimizin rəva olmasından ötürü Peyğəmbər, Pak, Əhl-i Beyti haqqında ucalı üç sələvat zikr elə. Allahümme səllə Muhammed və Ali Muhammed. Zaman ağanın təcili zühürü, onun nazənin qəlbinin bizlərdən razı olması, düşmənlərinin tirliyilə aradan getməsi üçün sələvat. Allahümme səlli ələ Muhammed Ali Muhammed. Allahümme səlli ələ Muhammed Ali Muhammed. Allahümme salli ala Muhammed Ali Muhammed. Allahümme salli ala Muhammed Ali Muhammed. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allahümme salli ala Muhammed ve Ali ailəsinin salamətliyi üçün, elminin həllinin artması üçün, ömrünün bərəkətdə olması üçün sələvat. Allahümme səllə Muhammed və Ali Muhammed. Salamətliyi üçün sələvat. Allahümme səllə Muhammed və Ali Muhammed. Kərbəla qardaşımız rəhmət səddi, salavası çəkdirdi, özünün ailəsinin salamətçiliyi, bir xüsus Əli övladının əsgərliyindən sağ salamət qayıtmasından ötürü və bu cəminlə şəri hazət mətləri var rəva olmasından ötürü sələvat zikr. Allahümme səllə Muhammed və Ali Muhammed. Allah kömək olsun. Allah kömək olsun. Bəli, biz çələ bildirik, açan deyirik.
Tamam. Var olun. Sağ olun. Allah razı olsun. Allah razı olsun. Değerim aslında.